Kadir Amonov için bütün dediklerini ben anladım, tercümeçiye gerek yok. Devlet Seferin bugün başa çatır. Dünen Daşkent'te, bugün Kivede, bugün işte Horezm vilayetinde olmağımdan çok memnunum. Ve bir daha dünen ve bugün gördüm ki halklarımız ne kadar birbirine yakın. Medeniyetimiz, incesanetimiz, ümumiyyətçi halklarının kökleri bir. Ve bugün Azerbaycan dilinde ifa olunan mahnılar, nəğmələr elə bil ki Azerbaycan müğənniləri tərəfindən ifa olur. Huttuk Azerbaycanlı. Heç bir ləhçə, şivə yoxdur. Bu nəyi göstərir? Halklarının birliyini. Ve siz bizim Türk mədəniyyətimizi tərənnüm edən ifaçılar, sənətkarlar, mədəniyyət ustadları bizim fəxrimizsiniz. Şövkət Miramonovla o masa arxasında söhbət əsnasında danışırdıq və o hər bir ifaçının adını bilirdi. Bilirdi harda oxuyub, Bakıda oxuyub, orada oxuyub, bu mədəniyyət naziridir. Bu onu göstərir ki, prezident hər bir sənət adamının məsələləriyle məşğul olur şəxsən və sizə olan onun sevgisi, özbək xalqına olan sevgisi və bugün yeni Özbəkistanı mən özüm üçün kəşf etdim. Qardaşımın simasında, sizin simanızda çiçəklənir və yeni Özbəkistanı hayatı uğurlu olsun, İnşallah. Xeyirli olsun. İnşallah hamımız birlikdə Özbək və Azərbaycan xalqları bir yumruq kimi birlikdə olacaq. Tamamlardan bizdə də var. Və Xorezm şivəsi, ləhcəsi Azərbaycan dilinə çox oxşuyur. Və biz bu papağa Buxara papaq deyirik. Buxara, Buxara. Mənə vatanından gördüm, Buxara.